Hər kəs salam dostlar, indi yuxudan durmuşam və gedirəm kanalım görüm 4-cü saat keçib keçməyib. Başlayacağım və kanalı təsdiqləyəcəm. Yəni telefonla da baxa bilərdim, amma baxmadım ki ilk bütün o hissləri sizinlə keçirdim. Durum gedim paltarımı geyinim və baxım görüm kanal neçə min izlənir və təsdiqləyə bilirik yoxsa yox. Bəli, üzümü də yudum. Yeməyimi də yedim və başladım ki möhtəşəm videonu sizlər üçün çəkim. Baxın, burada YouTube açmışam və sizə bildişlərə baxmamışam və history bölməsinə baxın. Baxın, yeni tablar açmışam. Hayrettin'in videolarına baxmışam gecə, Elvin İbran'ın videosuna baxmışam və YouTube'u necə inkişaf etdirməklə bağlı gecə video baxıb yatmışam. Yəni bugün heç bir video baxmadan bir də baxım historiya. Hə, baxmamışam da qardaş. Hə, bu günlərdə heç bir videoya baxmadan oturmuşam kompüterin qabağında ki, sizlərlə bir yerdə girin və o anları sizlərlə bir yerdə qeyd edeyim. Kanalıma daxil olan. O, Pasteur'lə Odin'in yaş matriki artıq 11600 baxış olub. Amma başqa treklərim, videolarım 80 baxış dünəndən bu yana 148, 49, 161. Yəni, bu aralarda biraz artımlar var. Hansı ki, günə 5 dənə, 4 dənə atırdım. İndi amma, baxan 1800 baxış falan. İndi amma günə 1 dənə çəkirəm və yaxud da çəkmirəm. Çünki artıq adam irgənir bəzən. Çox davamlı olaraq, davamlı eyni şey eləmək istəyəndə. Burak görək. O hisslərimizi necə yaşayacaq YouTube'a? Ya Allah. Gəlirik. Deyə analitika bölməsinə baxın. Mən həmişə həvəslənirəm bu anları gözləyənə qədər. Amma o an gələn 54.000 baxış baxan dönləri 50.000 idi. Bir günə 4.000 baxış artıb. Mən elə bir ki, həmişə həvəslənirəm o anı görəndə. Və o an gələndə sadəcə elə bir ki, qutunu açmağa şey olram da, belə həyəcandan bilmirəm nələr olacaq deyə gecikmək istəyirəm ki, bilirəm kimsə mənə nəsə alıb və buradadır və mən ona elə bir gecikdirirəm biraz. Açanda özümü gecikdirirəm ki, onun anın həzzin yaşayım. Bilmirəm nədir bu hissdir bu. Monetizasiya. Sizlərlə bir yerdə baxıram dostlar. İndi müraciət elin bölməsi açıqdır. Görün, dəqiq çəkirəm. Hə, qayıt gedir. Telefonda da qayıt gedir. Okey. 4044 saat olub, 2480 abunə. Əla. Partner proqram şərtlərini nəzərdən keçirin. Başlayaq. Şərtləri qəbul edirəm. Bu şərtlər aşağıda ölkə, əraziyə, Litva. Ərazidə ölkəni dəyişin, dəyişməyə Litva qalsın. Aşağıda şərtlər arasında pul qazanma şəklində ödəniş etmə yolunuz və xarakterist ödəmələri necə təsvir edəcəyini yer alır. Bu bölmələri uşaqlar, heç bir YouTuber inanmayın ki, göstərsin. Çünki hamı özü evdə edir və fikrindən çıxır. Mən nə qədər axtardım ki, belə bir video olsun ki, həmin anları qeyd eləsinlər. Mən bəlkə də ilişəm ki, bunu eləyirəm. Bəlkə başqa ölkədə var, başqa dildə, ingilis dilində, Azərbaycan dilində, türk dilində tapa bilmədim. Mən əsas türk dilində axtarırdım. Bu da Litva dilində qeyd olunub. Qaydaq. Ayda, bu niyə belədir? Tamam. Şərtləri qəbul edin, Burak. Yəqin ki, bu da indi keçirik növbətlərə. Nə oldu? Okey, ikinci addım. Ətəniz hesabı uğurlu əlaqələndiriniz. Kanalınız nəzərdən keçirin. Üçüncü addım. Kanal nə yazıb ora? Keçirilsin. Kanalınız bu qaydalar uyğunluğunu yoxlamaq üçün YouTube onu nəzərdən keçirəcək. Monetizasiya qaydaları ilk iki mərhələni keçdikdən sonra bu mərhələ avtomatik başlayacaq. Son qlobal hadisənin səbəbləri ərzində kesilmə, gecikmə ola bilər. Nədir bu gecikmə? Koronavirus. Allah razı olsun səndən. Koronavirus. Neyniyək? Gəlin, rəyimizi bildirək. Qalxaq. Hanı bu panelimiz, hanı bizim. Ana ekranımıza qayıdırıq, hansı ki abunəmizi göstərir. Yox, gəlin. Monetizasiyada harada göstərim ki, mən
4000 saati keçdiyində göstərsin. Analitika bölməsində görüm göstərəcək yoxsa yox. Ən yaxşısı məncə paneldir. Niyə? Çünki abunəmi göstərir. Saatımı da özləri görərlər. Buradan rəyinizi bildirin qoyacağam. Yazaq bura. Bir dəqiqə. Yazaq ki ekran ingilis yazım yoxsa Azərbaycan dili Türk dilində. Tamam. Gəlin ingilis yazaq. Yarım yumalaq qrammatikamla yazım. Ay. Okay. Hello YouTube creators. I got what is that? Yazıram ki mən 1000 abunəni keçdim. Sub 4000 saatı da Azərbaycan dilində yazırdım, keçdim. Okay, please activate monetization and please open please buna da yazaq activate share story. Necaf media. Göndərdik ki bunu dostlar, işimizi daha sürətli baxsınlar və kanalımızı daha tez təsdiqləsinlər. Ümid edirəm ki heç bir baxın, kanal siyasətlərinin pozulması, bir dənə xəbərdarlıq almışam. 3 ay ərzində əgər mən 90 gün ərzində gələn 3 dəfə bu xəbərdarlıqdan alsam, kanalım bağlanacaq. 2 dəfə alsam, nə bilim filan şey olacaq. Hər dəfə bir tema çıxırdı axır ortaya. Heç nə bu qədər dostlar. Təşəkkür edirəm baxdığınıza görə və mənə deyində bu hissəyi yaşatdığınıza görə ki, hansı ki hal-hazırda gözləyirəm ki, kanalım işarələnsin. Baxın. İzləyirsiniz məni. Mən də belə deyim də sizlərə layiqli videolar çəkməyə çalışıram. İnşallah daha səviyyəli və gözəl videolar görərsiniz bundan sonra. Allah amanında. Hələlik.